Ümumilli lider Heydər Əliyevin xatirəsi Gürcüstanın Poti şəhərində də ehtiramla yad edilib. Tədbir iştirakçılara əvvəlcə Xobi rayon Mədəniyyət Mərkəzində Ulu Öndərin zəngin ömür yolunu əks etdirən foto sərgiyə baxıblar. Sonra çıxış edənlər dünya şöhrətli siyasi xadim Heydər Əliyevin təşəbbüsü və gərgin əməyi nəticəsində regionda reallaşan enerji və nəqliyyat layihələrinin əhəmiyyətinə toxunublar. Bildirilib ki, bu layihələr Azərbaycan və Gürcü xalqlarının rifahının yaxşılaşmasına, bölgənin sosial-iqtisadi inkişafına xidmət edir. Tədbirdə Azərbaycan televiziyasının tarixin izi ilə verilişinin Heydər Əliyevdən bəhs edən buraxılışı Gürcü dilində nümayiş olunub. Əməkdaş jurnalist Şah İsmail Şəmmədoğlunun Heydər Əliyev və Gürcüstan 100 adlı kitabı təqdim edilib. Heydər Əliyevimiz Qabadəvivdən nəsil çəlliqəva. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 ili tamam olur. Bu şəxs müasir Azərbaycanın formalaşmasında müstəsna yeri sahibdir. Həmçinin onun Gürcü-Azərbaycan dostluğunda rolu çox böyüdü. Bizim ölkəmizdə də böyük şəxsiyyətin 100 illiyinin qeyd edilməsi, həmçinin kitab təqdimatı çox sevindirici aldı. Heydər Əliyev bizim ailəmizdə dahi lider kimi xatırlanır. Mənim doğma babam Moskvada Heydər Əliyevlə bir yerdə çalışıb. O, həmişə Heydər Əliyev haqqında xoş sözlər danışardı.